Fiziki infrastrukturun əlilliyi olan insanlar üçün uyğun olması ən əsas vacib şərtlərdən biridir. Bununla da o insanların fiziki infrastrukturun uyğunlaşdırılmasıyla da o insanların cəmiyyətə inteqrasiyası, inklüziv cəmiyyətin bərqərar olması əsas vasitələrdən biridir. Fiziki infrastruktur sahələri müxtəlifdir və bu sahələrdən biri üzərində dayanmaq olar. Tutaq ki, küçələrin, yolların, səkilərin, ictimai yerlərin, asudə vaxt yerlərinin əlilliyi olan insanlar üçün uyğunlaşdırılmasıdır. Yəni, küçələrdə hər bir çeçidlərdə, zolaqlar olan yerlərdə əlilliyi olan insanların sərbəst hərəkət etməsi üçün onlar üçün müvafiq belə deyə, panduslar quraşdırılmalıdır, ramplar qoymalıdır. Yəni, bu ramplar standartları var və bu standartlar çərçivəsində əlilliyi olan insanların əlil arabalarında hərəkətini təmin edir. Eyni zamanda digər tutaq ki, piləkənlərdə, səkilərdə, yeraltı çeçidlərdə bu qurğular həm stasionar şəkilində quraşdırılır və eyni zamanda bunlar elektrik şəkilində də olur ki, yəni onlar özləri hərəkət edə bilirlər. Digər tərəfdən zəif görənlər və görməyən insanlar üçün müəyyən maniyələr var. Yəni bu insanlar üçün fiziki infrastruktur deyəndə tək əlil arabasında olan, əlilliyi olan insanlar deyil, eyni zamanda görmə qabiliyyəti zəif olan insanlar üçün də müəyyən maniyələr var. Yəni yollarda müəyyən çıxıntıların olması bu insanların onunla toqquşmasına səbəb ola bilər və yaxud hər hansı bir yollarda işarələrin olmaması səbəbindən o insanlar özləri çox belə çətin vəziyyətə düşə bilər. Ona görə də yol və səkilərin eyni zamanda digər obyektlərin uyğunlaşdırılmasında bu standartlar, yəni minimum qaydalar nəzərə alınmalıdır ki, bu insanların sərbəst hərəkət etmələri üçün, yəni heç kimlə asılı olmayaraq hərəkət etmələri üçün bir şərait yaransın. Onlar öz sərbəst hərəkətini təmin etdikdə onların özləri müəyyən qədər digər təminatların özləri həll edə bilirlər.